Azərbaycan xəritəsi. Bunu ölçü ilə çəkmişəm. Evdən mən çox darıxıram. Yola cala çıxa bilmirəm də. İstəyərdim arabalar olur, motorla işləyəndə, güclə yox. Ondan istəyərdim olsun yerə gedə bilərəm ondan. Bərdə rayonunun Aslan Vəzirov küçəsi ev altı ünvanında yaşayan İlkin İbatlı miopatiya xəstəliyindən əziyyət çəkir. O 6-cı sinifə kimi tamamilə sağlam olsa da 11 yaşında onda həmin xəstəliyin ilk simptomları özünü biruzə verib. Xəstəliyin sürətlə inkişafı İlkinin orta təhsilini də yarımçıq qoyub. 6-cı sinifə qədər məktəbə getmişəm. 2000-ci ildən məktəbə başlamışam. Sonra xəstələr irəlilədikcə 6-cı sinifdə çıxdım məktəbdən. Evdə müəllimlər dərs keçməyə gəldilər. Mən də elə şəkil çəkməyə başladım. Şəkil uşaqlıqdan çəkirdim, amma evə qapanandan sonra, yəni belə olandan sonra çoxlu çəkməyə başladım. Təkmilləşdirdim şəkillərimi. İlkin deyir ki, ən çox diqqətini çəkən şəkillər mənzərə ilə bağlı olsa da daha çox müxtəlif ölkələrin xəritəsini çəkir. Əvvəllər şəkilləri xəyalən yağlı boyalarla işləsə də artıq baxıb çəkməyə daha çox üstünlük verir. Onun sözlərinə görə belə daha çətin olur. Lakin xəritə çəkəndə onun orijinalı ilə eynilik təşkil etməsinə diqqət yetirir. Bunu uşaq vaxtı çəkmişəm. Ən axırıncı xəritələrindən biri budur, Azərbaycan xəritəsi. Bunu ölçü ilə çəkmişəm. Yox, xəttkeşi tuturam. Elə yazıram ki, biraz artıq yazsam yekə çıxır. Elə yazıram ki, elə millimetrdə yazır ki, indiyənə qədər yəni qəşəng çəkdiklərimi 4-ün 5-ini çəkmişəm qəşənglərini. Ən axırıncı budur. Bundan da sonracı. Bu vaxt çətindir. Elə şəhərlərdə çox deyilmədir. Çətin çəkmişəm. İlkinin anası İrayda Abbasovanın sözlərinə görə 9-10 yaşından sonra oğlunun hərəkətlərində zəiflik hiss olunmağa başlayır. Həkimlərin ilk diaqnozu isə Bakıda nevroloji uşaq xəstəxanasına diaqnoz qoydu, miopatiya, əzələlərin aqressiv atrofiyası. Həkimlərə müraciət elədik, dedilər müalicəsi yoxdur. Sonra 12 yaşından sonra ilkində sürətlə başladı irəliləməyə xəstəlik. Məktəbə də gedə bilmədi. İlk dəfə elə bil. Dedilər, diaqnozu qoyanda bilmədim də heç nə haqqında fikirləşmirdim. Ancaq ölüm istəyirdim özümə. Ancaq bunlar üçün yaşamalıyam, bunları yaşatmaq üçün. Ana üçün ondan böyük dərd nə olar? İrayda Abbasovanın sözlərinə görə maddi imkansızlıq səbəbindən oğluna əlil arabası ala bilmir. Bu da İlkinin günlərlə evdə qalmasına, gün üzü görməməsinə səbəb olur. Deyir, elə arabam olsa, özüm çıxarım da küçüyə, uşaqların yanına gedərəm, gələrəm, biraz qaynayıb qarışaram. Çox sıxılır evdə. Onlar bahadır, onların qiyməti, ona imkanımız yoxdur bizim. Onun imkanımız çatmır. Bir yoldaşım işləyir. O da taksi. Burada çörək pulu üçün çıxır. Bir dənə köhnə maşını var, 78-ci il. Bu ünvanlı sosial yardımla da bağlı çox müraciət eləmişik. Ancaq o köhnə maşına görə deyirlər ki, maşınınız var, sizə düşmür. Sosial yardım düşmür. Şəraitlə elə ancaq ki, çörək pulu üçün gündə çıxır. Hazırda 100-dən artıq əl işi olan İlkin İbatlı çəkdiyi rəsm əsərlərinə görə fiziki qüsurlular arasında keçirilən bir neçə müsabiqələrin də qalib olub. Xəstəliyi onu təkcə cəmiyyətdən deyil, həm də dostlarından da uzaqlaşdırıb. 19 yaşlı gənc deyir ki, hazırda onun dostu yoxdur. Yox, dostlarım yoxdur, amma küçədə uşaqlar var da tanış. Dost demək olmaz heç, amma yaxşı. Gəlib edirlər bizə də, amma nətər deyim, sən deyən elə yaxın dostum yoxdur. Hələ kiçik yaşlarından futbola böyük marağı olan İlkin İbatlı həftədə bir dəfə də olsa anasının köməkliyi ilə evlərinin həyətinə çıxaraq 10 yaşlı qardaşına topla oynamağı başa salır. Özü isə bir də ayağı ilə vura bilməyəcəyi topa baxaraq xəyallara dalır. Futbol oynamaq istəyirdim həmişə. Futboldan elə məhruf elədi demək olar ki. Gəncaz üçün hazırladı Aynurə Sultan.